Xahişlər, növbəti sualınız belədir ki, mənim mühərrikim əvvəlcə çox səssiz işləyirdi, bundan sonra isə son zamanlarda səsli işləyir. Bunun bir neçə səbəbi var, səbəblərdən biri də mühərrikin yeniləməsidir. Təbii ki, metal yenildikcə düzgün, artıq daha sakit səs çıxarda bilmir. Bu, müxtəlif dövrlərdə sizin mühərrikdə müxtəlif səslərin gətirib çıxartmasına səbəb olur. Bunun bəzi digər səbəblər də ola bilər, məsəl üçün yanacaqda ola bilər, klapanlar da ola bilər və digər şeylər də ola bilər. Amma əsasən mühərrik əgər 200 min, 300 min və bunun üzərində bir yürüyüş edibsə, təbii ki, burada bir yeyilmədən söhbət gedər, yəni yağdan ola bilər və yaxud da ki, normal yeyilmələr ola bilər və burada mühərrik istər-istəməz səsli işləməyə başlayır. Və belə bir halda deyirsiniz ki, biz nə cür kömək edə bilərik? Bunun bir kömək odur ki, yanacaq sistemini təmizləmək, injektor, cleaner və yaxud da dizel cleaner istifadə etmək, əgər avtomobilə dizel isə dizel, benzin isə yanacaq sistem, injektor cleaner istifadə etməlisiniz. Digər bir məsələ, əgər yağdan bir yeyilmə varsa, dəmirdə bir yeyilmə varsa, siz bu zaman digər bir qatqı olan viskosafe-dən istifadə edə bilərsiniz. Bu, mühərrikdəki disbalansı, stabilizasiya pozğunluğunu yeyilmədən əmələ gələn səsküyü aradan qaldırır. Bunu siz nə cür istifadə edirsiniz? Hər yağ dəyişdiyiniz zaman bunu siz mühərrik yağına, yeni tökdüyünüz mühərrik yağına əlavə edirsiniz və zamanla bu orada öz vəzifəsini icra etməyə başlar və yeyilmədən əmələ gələn səsi böyük bir hissəsini aradan qaldırır və yaxud da tam aradan qaldırır. Bu, aslında ki, sizin mühərrik nə qədər yeyilmişdir. Ümumiləşdirsək, belə deyə bilərik ki, mühərrikdəki səsi mühərriki açmadan və heç bir xərc tələb etmədən düzəltmək istəyirsinizsə, bunu iki növdə ya yanacaq sisteminə qatqın edirsiniz və eyni zamanda viskosafe-i mühərrik yağına qataraq istifadə edirsiniz.